6 fevral 2023-cü ildə Türkiyədə 7.4 magnitudalı olan zəlzələnin baş verməsi ilə əlaqədar dünyanın müxtəlif ölkələrindən humanitar yardımlar gəlir. Bu ölkələrdən ilk yardım əlini uzadan dövlət hər zamanki kimi Azərbaycan oldu. Çünki biz eyni qandan, eyni canlanıq. Biz qardaşıq. Hər zaman bir-birimizin yanında olmuşuq və olacağıq. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin çeviş xilas etmə qüvvələri qardaş ölkənin dağıntılar altında qalan insanlarını xilas etmək üçün gecə-gündüz dincəlmədən çalışırlar. Azərbaycanın hər şəhər və rayonundan ərzaq, paltar və digər yardımlar da maşınlarla Türkiyəyə yola salınır. Biz dövlət olaraq, millət olaraq Türkiyəmizin yanındayıq. Hadi yerine doğru. İndi sizlere Azerbaycan'ın ve Türk dünyasının fəxri Bəxtiyar Vahabzadənin 1999-cu il avqustun 17-sində Türkiyədə baş verən zəlzələdən həlak olanların xatirəsinə ithaf etdiyi deprem şeirini səsləndirəcəm. Biz səninləyik Türkiyə. Eşidincə ata yurtda depremi, axdı yaşım, döndü başım Türkiyə. Hər dərdimin, hər qəmimin ortağı, can qardaşım, qan qardaşım Türkiyə. Varmı qəza, varmı bəla de bunca. Səninləyik biz ki ömür boyunca. Faciəni biz uzaqdan duyunca. Gözlərimdən axdı yaşım, Türkiyə. Rafa abi burada, orada da Ayşə ablamız. Tamam Ayşə ablam, tamam. Bak ben seni görüyorum, tamam mı? Ha, sabredin, sabredin. Öz hökmü var her zamanın. Hər anın, yaman gündə yanındayıq biz sənin. Ana yurtda vətənimsən, vətənim. Vətənimdə vətəndaşım Türkiyə. Allah'a həmd olsun. Mustafa abi rahatladın mı? Uşan yerin neresi? Mustafa abi. Uşan yerin neresi? Əli burada, oranı göstərir. Ora mı? Ora mı? Tarix boyu bu əhdimiz pozulmaz. Türk milləti xar olmamış, xar olmaz. Hər bəladan Türkün beli qırılmaz. Sən ey mənim, can sirdaşım, Türkiyə. Sən çıxmısan tarixdə çox sınaqdan. Dönməmisən nə gerçəkdən, nə haqdan. Ey zamanın yollarında hər zaman. Mənim arxam, yol yoldaşım, Türkiyə. Güngür yaraları. He? Yürüyor mu? Yürüyor, yürüyor. Kardeşim, kız kardeşim. O da iyi. Değil mi?
bu taleyi ne yamanla, ne qına. Dönəcəksən sən dünənki çağına, qurban olum sinəndəki dağına, uca başım, əməl daşım, Türkiyə. Nasılsın? Çıkaracaksın abi. Çıkaracak i̇yisin. Seni. İyisin. Kulağını da tuttum ama kulağına da girmesin. Kulağını da tuttu abi. Yavaş yavaş. Yavaş yavaş. Başından esin. Başından. Karak burada be. Kucağınızı alın. Kucağınızı alın. Alın kucağınızı. Ayşe abla. Sevgi lazım bir tane. İyi misin? Tamam. İyi ablam benim. İyi Ayşe tamam mı? Allah sizi korusun. Can Azerbaycan, can kardeşlerim. Allah razı olsun. Çok teşekkür ediyorum. Allah razı olsun. Sağ olun. İlham Aliye'ye de selamlarım.